Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin istefa ərizəsi qəbul olunub. Qaynar TV xəbər verir ki, bu barədə qərar AMEA-nın ümumi yığıncağında verilib. Qeyd edək ki, Ramiz Mehdiyev AMEA-nın prezidenti vəzifəsindən azad olması ilə bağlı fevralın 14-də ərizə yazmışdı. İclasda həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsinin icra edilməsi məsələsi də öz həllini tapıb. Belə ki, yekun qərara əsasən AMEA-nın prezidenti vəzifəsinin icrası müvəqqəti olaraq Akademiyanın birinci vitse prezidenti Arif Heşimova həvalə olunub.